Biləsuvarın Tarix Diyarşünaslıq Muzeyinin fonduna daxil olan maddi və mənəvi mədəniyyət abidələrinin sayı 2500-ə çatdırılıb. Muzeydə eksponatların genişləndirilməsi və məktəb-muzey əlaqələrinin qurulması son illər bu tarixi məkanı ziyarət edənlərin sayını da artırıb. 10 ildən artıqdır fəaliyyət göstərən Biləsuvar Tarix Diyarşünaslıq Muzeyində bölgənin tarixinin qədimliyini əks etdirən nəqqaşlıq, qrafika, heykəltıraşlıq, tətbiqi incəsənət məmulatı, arxeoloji, məişət və etnografik, fotoşəkillər, sənədlər və digər tarixi eksponatlar sərgilənir. Muzey kompleksi rayonun tarixinin təbliğ olunmasında, burada mövcud olmuş qədim şəhər mədəniyyətinin tanıdılmasında əhəmiyyətli rol oynayır. Bizim muzeyə demək olar ki, xarici qonaqlarımız da çox gəlir. Həm İranla, həm sərhəddə olduğumuz İrandan keçən turistlərin, cənub zonasına gedən turistlərin bizim muzeylərə də dönüşü var. Biləsuvarın Azərbaycandan qədim bir şəhər olduğunu öz gözləri ilə gördülər. Tədqiqatçı araşdırmacıların sözlərinə görə bu bölgənin tarixi, etnografiyası, folkloru, arxeologiyası yetərincə araşdırılarsa, Muğan tarixi üçün maraqlı faktlar aşkarlana bilər. Muzeylərin mövcudluğu əslində tariximizi yaşadır. Muzeylərin mövcudluğu bizim özümüzü özümüzə tanıdırır. Əgər bu muzeylər mövcud olmasa, misal üçün gənc nəsil, məktəblərimiz bizim tariximizi bilməzlər. Bu eksponatlar daha çox olsa, tariximizi daha zəngin şəkildə əks etdirsə, uşaqlarımız da, gənclərimiz də, gələcək nəslimiz də tariximizi daha dolğun bilərlər. Sara Aşırbəyli, hansı ki professor, tarixçi, tədqiqatçı aparı və onun istər tapdıqları, istər məsələn araşdırmaları özü göstərir ki, doğrudan da bu yurt, bu Biləsuvar yurdu, bu qala şəhər olan Şəhriyar qalası insanların böyük bir yaşayış həyat tərzi olub. Hər il olduğu kimi bu ildə Beynəlxalq Muzeylər günündə muzeydə açıq qapı günü kimi qeyd olunub. Eyüb Məmmədov, Samir Qurbanov, Zahid Aydınoğlu, Biləsuvar.